İndi keçək əsas məsələyə. 2023-cü il. Bu studiyada kimlər gəldi, kimlər getdi? Nələr oldu burada? Ən sonuncu gedən də Peymanla Mahmud oldu. Peyman qayıtdı, Mahmud yox. Mahmud'u nə edirsiniz? İndi Mahmud'u mən sizdən soruşum, yoxsa siz məndən soruşun? Nə edin Mahmud? İcazə versin, mən cavab verim. Sizdən soruşmaq istəyirəm. Rəqsanənin belə bir mahnısı var. Yox, yəqin qapıdan çıxıblardır. Rəqsanənin belə bir mahnısı var. Payız sən gəldin. Bəs yarımı nə edin? Özün gəldin, bəs Mahmud anı. Nə edin Mahmud'u? Gedib klip çəkdirib də Peyman onlar üçün, hə Peyman? Yox, o var idi. Klip var idi, onlar qapıdan çıxanda bu klip var idi. Peyman bəy icazə verirsə, məsələyə mən aydınlık gətirim. Çünki mən burada Peymana uduzmuşam. 1-0, 1-0, hələlik də, hələlik. İlk gündən mən bu cütlüyü yanında oldum. Ən böyük arzum da o idi ki, bunları normal bir ailə eləyək və cəmiyyətə normal bir ailə kimi təqdim eləyək. Yəni, olan olmuşdur, keçən keçmişdir, günahları hər şeyin üstündən xət çəkmək üçün dedik, bunları bir ağ vərək qoymuşdur qarşılarına ki, bütün hamımıza bir şans verilir də, qoy bunları da bu şansı verək, təzədən başlasınlar. Amma ilk gündən də Peyman bəy deyirdi ki, bu mümkün olan şey deyil. Bəlkə də mən də bilirdim onu mümkün olan şey deyil. Amma bəlkə də istəyirdim ki, olsun. O qədə mümkünsüzdür, olmayan şey olur. O qədə xəyallar qurulur və deyirik, bu mümkündür, mümkün deyil, əl çatan deyil, özümüzü inandırmaq üçün. Mən də özümü inandırmaq üçün deyirdim ki, bu da mənim istəyim idi. Açığı deyim. Mən deməzdim zəifçilim idi, amma çünki niyə görə ki, mən inanmışdım. Sadə lövliyiniz idi. Bəlkə də mən öz xəyalıma inanmışdım, onlara yox. Bəlkə də o uşağın o, necə deyim, məzlum baxışlarına aldanmışdım. Uşaqlığı ilə yoldan çıxartdı da deməyələr ki, Nurayna uşaqlığı ilə yoldan çıxarıb. 29 dekabr. Mahmud, yəni verilişimizin son bıraxılışı. Mahmud 23-cü ildən söhbət gedir, keçən ildən, dekabrdan. Bəli, bir il bundan qabaq deyək də. Mahmud gəldi belə bir arzu istəklə ki, İlham müəllim, sizdən xayiş edirəm. Nurani ilə məni evləndirməkdən vaz keçin. Mən ayrılmaq istəyirəm. Yenə də biz ona inad elədik, onu yola gətirmək istədik, çalışdıq ki, əslində studiyadan getməyinə, buradan getməyinə, ona görə də Peyman bəylə göndərdim ki, mən göndərmədim, Peyman. Geçsin, onu başa salsın ki, ay bala, bu oyuncaq deyil. Ailə qurursansa, normal qur. Qurmursansa qurma, ya saatlarla aşağıda Peyman bəylə də o söhbət elədilər. Nurayənə burada gözyaşları tökdü, Nəzakət xanım burada onu başa saldı. Siz də buradaydınız da, Arzu xanım buradaydınız. Bəli, siz də ondan söhbət elədiniz. Bəli, məni qınadılar da, orada da yazılarda da görürəm ki, məni qınıyorlar. Qınamağa fikir verin, biz də çox qınadılar. Arzu xanım ona, mən də sizin kimi, eynən sizin düşüncənizdən. Dedim, bəlkə alınmayan bir şey alınar, bu ailə yenidən bərpa olar. Çünki yıxılanı qaldırmaq lazımdır, yıxılanı bağlamaq lazımdır. Arzu xanım, biz o birisi ailə, evlad. Attığı evladı, onu artıq son qoymuşdur. Nəzakət xanım, o siz deyil, artıq geçmişdir. Qadın evladını atıb, indi başqa şeydən danışacaq. O artıq onun anası deyildi. Mən onu ana kimi, nə də qadın kimi qəbul eləmirəm. Fikrimdən də dönən deyiləm. Sizə bir söz deyil, onun son qərarımı açıqlayıram. Son qərarımı, bir dəqiqə, son qərarımı açıqlayayım. Mahmud düşdü aşağı və qəti qərarı dedi ki, xeyr, mən Nuranidən ayrılmaq istəyirəm. Bizim prodüsörümüz Zəfər
insan psixoloji travma yaşaya bilər. Bu ayrılık, bu adi ayrılık değil. Nurani ile bir emektaşımız meşgul olurdu. Mahmud'la da mütamadi olarak söhbətleri aparırdı. Zəfər. Zəfəri ile bir gün ki, onu vermişdi. Zəfəri ona... Təkim eləmişdi. Elə bir günə ki, onu bağlamışdı Zəfərin ayağına. Zəfər apar. Əslən, mən bilirsiniz niyə görə Zəfərə ona verdim onu? Çünki mən qorxurdum ki, o özünə nəsə eləyə bilər. Özünə nəsə eləyə bilər. Ona görə də Zəfərdən mən xahiş eləmişdim. Hətta Zəfər onu gecə də aparıb öz qaldığı evdə saxlayırdı. Yəni, bu var idi. Belə bir şey var idi. Və iki gün sonra... Səhər saatlarında Zəfər yuxudan ayılır, görür ki, Mahmud yoxdur. Necə ki, Nuranə o vaxtı əri yuxudan ayılır, görür ki, Nuranə yoxdur. Zəfər də yuxudan ayılır, görür ki, Mahmud yoxdur. Mahmudu çox axtarmadıq ancaq. Səsi sorağı Nuranənin yanından gəldi. İnanın. Mən indi, mən gülürəm, amma bu acı gülüşdür. Çünki doğrudan da bir olmayan bir şeydir, qəribə bir şeydir. Zəfər... Nurani istəsə gedəcək o, Nurani istəməyə qədər getməyəcək Mahmud heç yana. Əgər Nurani icazə versə, bəli, o Mahmud gedəcək. Çünki Mahmudda bir... Gürür deyən bir şey olmalıdır. Mən burada, mən burada. Mən bunu görən kimi birinci gündən dedim ki, o Rusların sözü slabı xarakterindir. Yəni onun xarakteri yoxdur. Zəif xarakteri. Zəif xarakteri. Bəli, o özü bilmir nə istəyir. Biz ona psixoloji dəstək də istədik. Ayda xanım dedi ki, bizə gəlsin, nə lazımdır eləyək. Biz onlara hər gün maddi, mənəvi, əlimizdən gələni hər şey elədik. Hər şeyi də təklif elədik. Allah haqqı dədə balasını eləməyən təklifləri biz onlara elədik. Amma mən insana bir şey bağışlaya bilmirəm. Xüsusiyyət dəyişmir. Qərarsızlıq xüsusiyyətin bir hissəsidir. Mən o izdivaca, o evliliyə qol qoya bilmərəm ki, evlənib qeydiyyat şöbəsinə qapısından çıxandan sonra ayrılıq şöbəsinə geçsin, daxil olsunlar. Mən artıq o fikrimdən vaz keçdim. Ona görə də bugündən etibarən Mahmud və Nuranə söhbəti bağlandı, bitdi. Tamaşaçılarımdan da özür istəyirəm, sizdən də özür istəyirəm. Çünki vaxtımızı hədər yerə apardıq. Haqqınızı həlal edin. Deyir ki, Qozbeli qəbir düzəldər. Biz də çalışdıq ki... Onlar eyni adamdılar, elə Mahmud da, Nuranə də eyni xanatı. Ona görə də biz dünən də danışdıq olardı. Onlar heç bir yerdə yenə də qərar tutmayacaqlar. Onlar özləri dedilər ki, biz öz sənətlərimizi özümüz qaydasına salacaq. 10% deyə inanaq, 90% şübhə altına. Artıq mən onlara bilirsiniz nədir? Bir adama ki, mən güvənmirəmsə, ona belə baxıram. Barmaq arası baxıram. Yəni, artıq ən çətin şey insanın gözündən düşməkdir. Əgər gözdən düşdünsə, könüldən də uzaq olursan, hər şeydə... Yıxılmağa nə var ki? Yıxılım, ən bahalı, belə bir söz var, ən bahalı şey inamdır, etibardır. Onlar bizim inamımızdan da, etibarımızdan da... Və sədaqətdir təbii ki. Və təbii ki, onlar olan yerdə sədaqət də olmalıdır. Onlar itirdilər bunu. Onun üçün də bir adam əgər stola çıxırsa, hara çıxırsa, düşürsə, yıxılırsa, ayağı sınır, o düzəlir. Amma gözdən düşən adam bitdi. O ancaq həmin yerə qalxır. Üzümü burdan Nuraniyə tuturam. Nuranə, Mahmud... İndi gedin, TikTok-da mı deyim, Instagram-da mı deyim, sizin təbinizcə desək, sizin dilinizcə desək, nə hoqqa verirsiniz, verin. Özünüz bilərsiniz. Artıq siz Yaxşıya Doğru proqramından uzaqlaşdırıldınız və yoxsunuz və bir daha da
olmayacaksınız. Nöqtə. İlham əli, mən... Siz və sizin kimi insanlar. Mən bir söz demək istəyirəm. Mən bu barədə danışmaq istəmirəm, Nəzakət xanım. Yox, bir kəlmə söz deyəcəm, mən bunu... Xahiş edirəm, Nəzakət xanım. Yox, başqa şey deyirəm, çox xahiş edirəm. Başqa şey deyirsiniz. Mən istəyirəm ki, bizim xanımlarımıza müraciət edirəm. Ümumiyyətlə, Azərbaycan xanımına, Azərbaycanın qeyrətli, namuslu, ərlərinə sadiq, evlərinə sadiq olan xanımlarına ki, belə şeylərə baxıb, belə tipdə qadınlara baxıb, heç bir şeyə uymasınlar. Yəni, bu bizim Azərbaycan qadını deyil, hansı kamera məni çəkir. Buradır yəqin ki, bu bizim Azərbaycan xanımının prototipi deyil. Nəzakət xanım, ot kökünç də bir tip. Azərbaycan xanımı tam fərqlidir. Bu mövzunu bağladı. Yəni, nə bilim, mən belə xanımları mən qəbul eləmirəm. Heç xanım demək istəmirəm. Onların artıq ruhları da burada yoxdur. Ruhları da burada yoxdur. Qutardı. Mən sizə Turaldan danışmaq istəyirəm. Həyif zamanımızdan.